Sağlam yaşamaq öz əlinizdədir. Qarının aşağı hissəsində baş verən ağrılar hansı xəstəliyin əlamətidir? Cərrahi əməliyyata getmədən uşaqlıq sallanmasını müalicə etmək mümkündürmü? Mövzumuz uşaqlıq sallanmaları, silik kisəsi sallanmaları və düz bağırsaq sallanmaları barəsində olacaqdır. Onların aradan qaldırma yolları və müalicələri barəsində geniş məlumat verəcəyik. German Hospital'da fəaliyyət göstərən mütəxəssis Vüsal Məmmədov qadınları narahat edən bir çox problemlərdən söhbət açacaq. Kim sağlamdırsa, o gəncdir.